Şimal bölgesinde xüsusi əhəmiyyətə malik hidrotexniki qurğulardan biri Vəlvələ çay hidroqovşağıdır. Qubanın Vəlvələ kəndində yerləşən qurğu 1960-cı ildə istismara verilib. Həmin dövrdə şimal rayonlarında kənd təsərrüfatı sahələrinin suvarılmasında ciddi çətinliklər mövcud idi. Məhz bu problemin həllinə nail olmaq üçün Vəlvələ çay üzərində su ayırıcı qovşaq inşa edilib. Sovetlər dönəmində qovşaqdan yalnız suvarma məqsədilə istifadə edilib. Hazırda isə Vəlvələ çay hidroqovşağı vasitəsilə həm şimal rayonları suvarma suyu ilə, həm də Bakı və Abşeron yarımadası içməli su ilə təmin edilir. Vəlvələ hidroqovşağı əkinçilik rayonlarda əkinçiliyin kənd təsərrüfatı məhsullarının suvarılmasının yaxşılaşdırılması məqsədi ilə çayda olan suyun qəbul edilməsi üçün Vəlvələ çayı üzərində 1968-ci ildə gördüyümüz bu hidroqovşağı dikib istifadəyə veriblər. Hidroqovşağın su götürmə qabiliyyəti 1 saniyədə 7,2 kub metrdir. 2014-cü ildə yenidən rekonstruksiya olunub hidroqovşaq. Su götürmə qabiliyyəti 9 kub metrə çatdırılıbdır. Vəlvələ hidroqovşağı bugün Samur-Abşeron kanalını qidalandıracaq köməkçi hidroqovşaqlardan biridir. Çaylar üzərində 5 əlavə, ölkə daxili çaylar üzərində 5 hidroqovşaq var ki, onlardan da sonuncu Vəlvələ çayıdır. Bu illərdə, son illərdə ölkə ərazisində havaların quraqlıq keçməsi, suyun azlığında Vəlvələ çay hidroqovşaqların əhəmiyyəti çox böyükdür, çox yüksəkdir. Burada olan suyun kanala daxil olub, qəbul edilib, əkinçilik, kənd təsərrüfatı məhsullarının suvarılması və taxta körpü su anbarına ötürülməsi çox böyük əhəmiyyətə malikdir. Uzun illər istismarda olan quruğunun təmir ehtiyacı var idi. Bu səbəbdən də hidroqovşağın yerləşdiyi ərazi və quruğunun özü tam şəkildə yenidən qurulub. Aparılan yenidən qurma işləri nəticəsində əvvəllər kənarları açıq vəziyyətdə olan hidroqovşaq hasara alınıb. Ərazidə yeni inzibati bina tikilib. Müasir standartlara uyğun asfalt yolu çəkilib. Həmçinin ərazidə yeni ağaclar əkilib, yaşıllıqlar yaradılıb. Əvvəllər bu hidroqovşağın ərazisi baxımsız bir ərazi olubdu. Yəni son illər ərzində, son 3 il ərzində hidroqovşağın ərazisində əsaslı dəyişiklik aparılıbdı, əsaslı təmir işləri aparılıbdı. Gördüyünüz bağ meşə təsərrüfatı salınıbdı, yaşıllıqlar salınıb, yollar asfaltlanıb. Hidroqovşağın su qəbul edici qurğuları mexaniki üsulla həyata keçirilir. Bütün qurğular yenilənib, yeni cari təmir hesabına icra edilir və bu gündə qurğular tam saz vəziyyətdə, hidroqovşaq tam saz vəziyyətdə lazım su gələrsə, lazım olan qədər suyu qəbul etməyə hazır vəziyyətdədir. Aparılan təmir işləri zamanı ərazidə avtomat rejimdə işləyən işıqlandırma sistemi qurulub. Müasir işıqlandırma sistemi gecə saatlarında hidroqovşaq ərazisini işıqlandırmaqla yanaşı, həm də qurğuya xüsusi gözəlliyi bəxş edir.